Kanala abunə olub, videonu bəyənməyi unutmayın. Sual yanvarın 25-i OTK buraxılış imtahanında 11-ci siniflərə salınıb. Belə bir bərabərsizlikdir. Bərabərsizliyi ödəyən tam ədədlərin cəmi. Gəlin əvvəlcə həll eləyək. Bu rasional bərabərsizlikdir. İntervallar üsulu ilə həll edəcəyik. Əvvəlcə surəti götürüb sıfıra bərabər edirik. Buradan bir kök tapırıq. Sonra məxrəci götürüb sıfıra bərabər edəcəyik. Buradan da kök tapırıq. Daha sonra ədəd oxu çəkirik. 3'ü də qeyd edirik, 9'u da qeyd edirik. 3, 9'un içərisini qaralayıram. Çünki 9'u qoyanda x-in yerinə kəsrin qiyməti 0-a bərabər olur. Amma 3'ü qoya bilmərəm, çünki məxrəc 0-dan fərqli olmalıdır. Daha sonra 9'dan böyük bir ədəd götürürəm. Aparıb burada yerinə qoyub yoxlayıram. İşarəni təyin edirəm. Mənfi olur. Müsbət və mənfi. Bizdən də böyük bərabər 0-dan, yəni bu aralığı istəyirlər. 3-9 aralığında ədədlərin cəmi. Baxın, cavab budur. Buradakı ədədlərini də cəmləsək. 4 plus 5 plus 6 plus 7 plus 8 və 9. 9, 9, 18, 13, 31, o da 8. Düzgün cavab 39, yəni C variantı olacaq.